Paytaxt Bakıda yenə qələbə sevinci yaşanır. Ölkəmizin ərazi bütövlüyü tam şəkildə bərpa olunur. Qələbən mübarək vətən, əziz Ağdam, sən də artıq bizimsən. Buradan Ağdamları səmimi qəlbdən təbrik edirəm. Soyuqda çıxmışıq biz də. Biz öz bayrağımızı çox sevirik, qələbə sevincimizi çox sevirik. Nə oldu bəs Paşinyan, vermirdi? Günləri sevindirik hamımız. Azərbaycan 28 ildən artıqdır ki, torpağa işğal altındaydı və bugünkü gün bayramdan da üstündür. Yəni biz neçə illəri bunu gözləyirdik.